Salam hörmətli tamaşaçılar. Bugün biz sizinle yeniden dövlət büdcəsində dövlət əsaslı kapital qoyuluşu məsələlərini müzakirə edəcəyik və müzakirəmizin əsas predmeti bu prosesdə Milli Məclisin rolunu müəyyən etməkdir. Qonağımız Milli Büdcə Qrupunun eksperti Kənan Aslanlıdır. Salam Kənan bəy. Salam Abiz bəy. Kənan bəy, məlumdur ki son illər dövlət investisiyaları dövlət büdcəsində xüsusi bir paya malikdir və ötən il bu göstərici 5,8 milyard manatla 38%-ə gəlib çatıbdı. Və büdcəmizin də həcmi ilbə-ildən genişlənir və ötən il büdcə xərcləri 41% artdı. Ümumiyyətlə bu prosesin özünə qanunverici orqan olaraq hökumətə nəzarət edən bir qurum olaraq parlamentin qanunverici nəzarət funksiyası və ümumiyyətlə dövlət investisiyalarının müəyyən olunmasında iştirakçılığı hansı səviyyədədir? Qanunvericilik burada hansı meydan verir Milli Məclisə? Bəli, təşəkkür edirəm, maraqlı sualdır. Bu məsələlər iki normativ hüquqi sənədlə tənzimlənir. Birincisi büdcə sistemi haqqında qanundur, ikincisi isə dövlət investisiya proqramının hazırlanması, icrası, qiymətləndirilməsi və monitoringi qaydalarıdır ki, hansı ki 2010-cu ilin mart ayının 15-də xüsusi prezident fərmanı ilə təsdiqlənib. Büdcə sistemi haqqında qanun Milli Məclisə büdcə layihəsinin müzakirəsi, təsdiqi və icrasına nəzarət mərhələlərində səlahiyyətlər verir. Belə ki, büdcə layihəsi və büdcə zərfinə daxil olan digər sənədlər hər il oktyabrın 15-nə qədər növbəti il üçün olan təbii ki, layihədən söhbət gedir. Milli Məclisə təqdim olunur. Milli Məclisə bu sənədləri müzakirə etmək üçün qanunvericilik 2 aydan çox vaxt verir. Yəni, dekabrın 20-sinə qədər Milli Məclis bu sənədləri növbəti il üçün büdcə qanunu layihəsini və digər sənədləri müzakirə edib, dekabrın 20-sinə qədər artıq təsdiqləməlidir. Dolayısıyla burada 2 aydan artıq bir müddətdən söhbət gedir. Ancaq reallıqda Milli Məclis büdcə zərfini bir neçə günə müzakirəsini tamamlayır. Məsələn, ötən ilin sonunda, 2011-ci ilin sonunda büdcə zərfi, hansı ki ora ondan artıq sənəd daxildir, və həddən artıq tali yüklü məsələdir, büdcə məsələsi. Bütün bunların müzakirəsi cəmi 4 gün çəkdi. Noyabrın 21-dən 24-nə qədər. Məlumat üçün deyim ki, bir çox ölkələrdə, xüsusən parlament respublikalarında, hansında ki parlamentin səlahiyyətləri daha çoxdur, bəzən elə olur ki, cəmi bir nazirliyin büdcəsi 3-4 gün müzakirə olunur. Və o cür ölkələrdə bir çox hallarda hər bir nazirliyin müzakirəsinə ayrıca vaxt sərf olunur və detallı müzakirə olunur. Bizdə isə bu müzakirələr çox ötəri keçir və ümumiyyətlə büdcə prosesində Milli Məclisin getdikcə azalan və formallaşan rolunu görürük. Yəni bu onların səlahiyyətinin məhdudluğu ilə bağlıdır, bu, yoxsa parlament sadəcə bu yenə deyirəm, büdcə sistemi haqqında büdcə sistemi haqqında qanun səlahiyyətlər verir. Bu məsələlər 2 aya qədər saxlanılıb müzakirə edilə bilər. Sadəcə olaraq Milli Məclis bu məsələyə çox az vaxt ayırır. Cəmi 3-4 gün ayırır. İndi daha konkret səbəbləri nədir? Bunu təbii ki, millət vəkilləri və yaxud da Milli Məclisin rəhbərliyi daha dəqiq cavablandıra bilər ki, niyə bunlar bu cür taleyüklü sənədə cəmi 4 gün vaxt ayırırlar və çox ötəri müzakirə edirlər. Bizim kənardan müşahidəsi kimi gördüyümüz və çıxartdığımız nəticə odur ki, bu hökumətin də bir sifarişi ola bilər ki, mümkün qədər tez keçirdin və mümkün qədər çox bunun ətrafında ictimai rəy formalaşmasın və o qədər də çox təşriflər gəlməsin. Və eyni zamanda onu da nəzərə alaq ki, Milli Məclisin özündə də büdcə sənədin texniki təhlil edə bilən, bunu tam anlaya bilən, analiz edə bilən millət vəkillərinin də sayı o qədər çox deyil. Və burada sizə deyim ki, heç millət vəkillərinin də bir çox üçün sərfəlidir ki, bu sənəd tez bir müddətdə Milli Məclisin gündəliyindən düşsün. Yəni o baxımdan ki,
Onsuz da həddən artıq çox, həddən artıq təsirli, vaxtında və yerində verilmiş təkliflər olmur. Cəmi bir neçə millət vəkili məşqçilər var ki, məsələdə xüsusi maraqlıdırlar. Onların verdiyi təkliflərin isə bəzi nəzərə alınır, bəzi nəzərə alınmır. Hətta son büdcə müzakirələrində millət vəkillərindən birinin büdcə ilə bağlı qaldırdığı yerli iradlar və s. hətta hökumət üzvləri tərəfindən mən sizə deyim ki, az qalmışdı məsxəriyə qoyulsun. Yəni belə bir mühit var orada. Yəni bu təbii ki, tam normal mühit deyil. Ümumiyyətlə normal mühit deyil bu. Bu belə olmamalıdır. Və daha sonra o millət vəkili də öz iradən bildirir ki, biz seçilmiş orqanın üzvləriyik. Siz isə təyin olunmuş orqanın üzvlərsiniz. Nazirlər Komitetinin üzvüdür bütün nazirlər. O baxımdan bu cür münasibət yol verilməzdi. Yəni doğrudan da bu cür münasibət yol verilməzdi və orada da alternativ fikirlərə, tənqidlərə dözümlü yanaşılmalıdır. Yəni bütün bu obyektiv və subyektiv səbəblərdən bu müzakirələr çox tez gedir. Və sizə deyim ki, burada bu cür müzakirələrin Milli Məclisdə sürətli keçməsinin hüquqi səbəblərindən biri də büdcə sistemi haqqında qanunda bu müzakirələrin minimum neçə gün davam edəcəyinin təsbit olunmamasıdır. Bu bəzi ölkələrdə təsbit olunur, bəzi ölkələrdə olunmur. Məsələn, qonşu Gürcüstanda büdcə məcəlləsinə əsasən büdcə sənədləri Milli Parlament tərəfindən ən azı 20 gün müzakirə olunmalıdır. Ən azı 20 gün. Bizdə isə bu sənədlər ən azı neçə gün müzakirə olunmalıdır, bu təsbit olunmur. Maksimum çərçivələr təsbit olunur ki, 2 ay 5 gün müddətində təqribən bu tamamlanmalıdır. O ki, qaldı ikinci istiqamətinizə verdiyiniz sualın dövlət investisiyaları ilə bağlı Milli Məclisin roluna. Bu, bayaq qeyd etdiyim ikinci sənədlə, yəni dövlət investisiya proqramı haqqında o qaydalarla tənzimlənir. Burada isə ümumiyyətlə Milli Məclisin heç bir rolu nəzərdə tutulmayıb. Dövlət investisiya proqramının hazırlanması, icrası, icrasına nəzarət həmin qaydalara əsasən baş verir İqtisadi İnkişaf Nazirliyi, Maliyyə Nazirliyi və Nazirlər Kabineti arasında. Burada Milli Məclisə nə hesabatın verilməsi, nə onunla məsləhətləşmə, nə onun rəylərinin alınması ümumiyyətlə nəzərdə tutulmur. Bu beynəlxalq təcrübə ilə necə səsləşir? Bəli, beynəlxalq təcrübəyə bu tam uyğun deyil. Beynəlxalq təcrübəyə əsasən bizdəki kimi dövlət investisiya proqramı və dövlət əsaslı vəsait qoyuluşları büdcə prosesindən ayrılmamalıdır. Bizdə bu bir qədər büdcə prosesindən ayrılır. Belə ki, oktyabrın 15-nə qədər Milli Məclisə gəlməli olan büdcə zərfində, onu da burada qeyd edim ki, ötən il bu Milli Məclisə hətta gecikmə ilə gəldi. 15 oktyabrın 15-nə qədər bütün sənədlər Milli Məclisə daxil olmalıdır, ötən il daxil oldu. Oktyabrın 24-də millət vəkillərinin verdiyi məlumata görə. Və o sənədlər toplusunun içində detallı hazırlanmış o dövlət əsaslı vəsait qoyuluşunun bölgüsü, yəni dövlət investisiya proqramında olmalıdır. Və digər büdcə zərfindəki sənədlərə baxanda, rəy verəndə, onları təsdiqləyəndə Milli Məclis dövlət investisiya proqramında onlarla bir yerdə baxıb təsdiqləməlidir və yaxud da oradakı prioritet istiqamətlə bağlı öz təkliflərini hökumətin nəzərinə çatdırmalıdır. Bizdə isə bu əsas büdcə prosesindən ayrılır. Maliyyə ili başa çatıb növbəti il başlayanda, növbəti ilin ilk aylarında həmin il üçün dövlət investisiya proqramının bölgüsü haqqında Nazirlər Kabinetinin detallı ayrıca bir sərəncamı olur. Hansı ki, o sərəncamın da tam mətnini onlayn rejimdə tapmaq çox çətindir. Onlayn rejimdə tapılan versiyada ancaq həmin demək ki, Nazirlər Kabinetinin qərarının əsas mətni var. O detallı administrativ orqanlar arasında bölgüdən isə çıxarış var. Dolayısıyla, məsələn, siz Ədliyyə Nazirliyinin etreqanun.az saytına baxsanız, orada həmin o Nazirlər Kabinetinin qərarı verilir, ancaq detallı nazirlər arasında bölgülərdən ancaq Ədliyyə Nazirliyi nümunə kimi verilir, digərləri yerləşdirilmir. O da ilk dəfə idi bu il. Bəli, o da bir yenilik idi, o da bir yenilik idi. Ancaq bir dəfə də ötən illərdə bir dəfə hökumət dövlət investisiya proqramını büdcə zərfinə bir qədər detallı daxil etmək istəyib. Orada isə çox maraqlı bir formada etdi. Yəni, layihələrin adını büdcə zərfinə daxil etdi, ancaq onlara ayrılan məbləğ qrafaları hamısı boş qaldı. Yəni, bizim praktika bundan ibarət. Kənan bəy, artıq bir neçə ildir ki, Azərbaycan büdcəsində dövlət investisiyaları artan silsilə ilə davam edir və yaxın illərdə də yəqin ki, biz bu tendensiyanı görəcəyik. Bu mənada hesab etmirmişsiniz ki, Milli Məclis məhz bu mənada qanunvericilikdə büdcə sistemi haqqında qanunda və digər qanun normativ aktlarda
müəyyən düzəlişlər edib, həmin səlahiyyət mi deyək, qaydalarda müəyyən dəyişikliklər mi deyək, büdcə prosesində Milli Məclisin iştirakını artırmaq üçün əlavə səlahiyyətlər verirsin Milli Məclisə. Ki, dövlət investisiyaların müəyyən olunmasında onun rolu bir qədər artırılsın. Əlbəttə, bu vazifdir. Bəyək siz qeyd etdiyiniz kimi, artıq uzun illərdir ki, dövlət əsaslı vəsait qoyuluşu xərcləri dövlət büdcəsinin ən azı 1/3-ünü təşkil edir. Düzdür, indi 2011 ilə müqayisədə 2012-ci ildə elə bir artım yoxdur. Yəni, təqribən 5-10-da 8 milyard dollar manat üzr istəyirəm, ötən il dövlət əsaslı vəsait qoyuluşlarına vəsait xərclənib. Bu il isə 5-10-da 7 milyarddan artıq nəzərdə tutulur. Aşağı yuxarı bir-birinə yaxın məbləğlərdir. Ancaq istənilən halda yenə də büdcənin 1/3-dən artıqdır. Eyni zamanda bu aylarda əsasən isə mayda hər il bizim büdcəyə əlavə dəyişikliklər olur. Əgər bu ildə baş versə yenidən ora vəsait əlavə edilə bilər, bu vəsait artırıla bilər. Yəni bu kifayət qədər böyük bir məbləğdir. Büdcəmizin ən önəmli hissəsidir, ən mühüm prioritetidir. Bundan böyük bizdə xərç maddəsi yoxdur. Və bunun üzərində Milli Məclisin də, vətəndaş cəmiyyətinin də nəzarəti olmalıdır. Bunun üçün isə büdcə sistemi haqqında qanunda konkret olaraq 12-ci, 16-cı, 20-ci, 21-ci maddələrdə, yəni laf Milli Məclisdə təqdim olunan o sənədlərin siyasi nəzərdən 12-ci maddədən demək büdcənin icrasına nəzarəti nəzərdə tutan maddələrə qədər. Bütün bu maddələrdə dəyişikliklər edilib, müvafiq dəyişikliklər edilib, Milli Məclisin rolu artırılmalıdır, dəqiqləşdirilməlidir. Xüsusən dövlət investisiya proqramının Milli Məclis tərəfindən digər büdcə sənədlərlə birgə baxılıb təsdiqlənməsi müddəası yenidən aydın şəkildə işlənməlidir. Bu gün həmin müddəyə 12-ci maddədə bir qədər qarışıq şəkildə verilib. Və bütün bunlar olunmalıdır və eyni qaydada da Dövlət İnvestisiya Proqramı haqqında Nazirlər Kabinetinin qaydalarında da mütləq sonda Milli Məclisin nəzarət edici funksiyası təsbit olunmalıdır. Hesab edirəm ki, bu fikirlər Milli Büdcə Qrupunun nümayəndəsi olduğunuz qurumun təşəbbüsləri sırasındandır. Əlbəttə, Milli Büdcə Qrupunun təşrifləri sırasında bütün bu aktual məsələlər öz əksini tapır. Bütün bu sahələrlə bağlı araşdırmalar aparılıb, çox əsaslandırılmış, detallı şəkildə hökumətə də, parlamentə də, parlament üzvlərinə də hamısına təqdim olunub və bir çoxları pozitiv qarşılanıb, bir neçəsi hətta qəbul edilib, hökumət tərəfindən, parlament tərəfindən nəzərə alınıb ciddi şəkildə. Ancaq bir sıra məsələlər də var ki, o problemlər ildən ilə təkrarlanır. Biz də məcburuq öz rəylərimizdə həmin təşrifləri ildən ilə səsləndirək. Həm Milli Məclisin rolu ilə bağlı, həm dövlət investisiya proqramları ilə bağlı, həm dövlət neft fondundan dövlət büdcəsinə iri həcmli və limitləşdirilməyən transferlərlə bağlı. Bütün bunlar hamısı Milli Büdcə Qrupunun təşriflərində var. Və bir yeniliyi də qeyd edim ki, dövlət investisiya proqramının büdcə prosesindən kənarlaşdırılması ancaq burada Milli Məclisin rolunun azaldılması nəticəsinə gətirib çıxartmır. Eyni zamanda da dövlət investisiya proqramının praktiki icrasında problemlərə gətirib çıxardır. Buna görə də Nazirlər Kabinetinin 2012-ci ilin 1-ci rübünün yekunları ilə bağlı iclasında onu ölkə başçısı qeyd etdi ki, artıq bu prosedur dəyişilməlidir və ilin sonunda növbəti il üçün dövlət investisiya proqramı təsdiqlənməlidir ki, ilin növbəti ilin əvvəlindən dövlət investisiya proqramının icrasına başlanıla bilsin. Əks təqdirdə büdcə kəsirlə icra olunmağa başlayır. Bilirsiniz ki, ötən ildə büdcənin xərc hissəsi kəsirlə icra olundu. Bu ildə 1-ci rübün yekunlarına görə büdcənin xərc hissəsinin cəmi 79% icra olunub. Və bunun da səbəblərindən biri ondan ibarətdir ki, 1-ci rübün ortalarına qədər hələ dövlət investisiya proqramı təsdiqlənməmiş qalır. Ona görə də sifarişli təşkilatlar real icraya başlaya bilmirlər. Kənan bəy, açıq büdcə indeksi deyilən bir anlayış var beynəlxalq aləmdə və Azərbaycan bu indeks üzrə müəyyən bir səviyyədə yer tutur. Və Azərbaycana bu məsələ ilə əlaqədar müəyyən tövsiyələr var. Xahiş edirəm, bu barədə fikirlərinizi deyəsiniz. Açıq büdcə indeksi 94 ölkədə büdcə prosesinin və büdcə sənədlərinin açıqlığını, əlçatanlığını, şəffaflığını qiymətləndirən bir universal alətdir, bir indeksdir.
Azərbaycan 94 ölkə arasında 52-ci yeri tutub son qiymətləndirməyə görə, 2012-ci ildə açıqlanan son qiymətləndirməyə görə. Burada Azərbaycan üçün bir sıra tövsiyələr var və o tövsiyələrin içərisində də Milli Məclisin rolunun gücləndirilməsi, Milli Məclisin büdcəyə əlavə dəyişikliklər etmə səlahiyyətinin hüquqi cəhətdən aydın təsbit olunması, Ali Audit İnstitutunun, yəni bizim halda Hesablama Palatasının rolunun gücləndirilməsi, vətəndaş cəmiyyətinin büdcə prosesində nəzarətdə rolunun gücləndirilməsi kimi tövsiyələr var. Eyni zamanda bəzi texniki sənədlər Azərbaycanda hazırlanmır. Büdcə öncəsi bəyanat, vətəndaşın büdcəsi, bunların hazırlanması təklif olunur, tövsiyə olunur hökumətə. Bütün bunlar açıq büdcə indeksi ilə bağlı sənədlərdə tövsiyə kimi öz əksini tapır. İndeksin növbəti hesabatı bu ilin sonunda, 2012-ci ilin sonunda açıqlanacaq və o da maraqlıdır ki, biz hamımız səbirsizlə gözləyirik ki, orada Azərbaycan mövqeyində necə dəyişiklik baş verəcək. Ancaq onu qeyd edim ki, beynəlxalq büdcə şəffaflığı təşəbbüsləri yalnız bu indekslə yekunlaşmır. Xüsusən son illərdə getdikcə sayı artan çox böyük beynəlxalq büdcə şəffaflığı ilə bağlı hərəkatlar, təşəbbüslər yaranır. Ötən ilin noyabr ayında biz hamımız bütün dünyadan büdcə ilə məşğul olan aktivistlər olaraq Tanzaniyanın Dar es Salaam şəhərinə toplaşdıq və yeni qlobal, ilk qlobal büdcə ilə bağlı şəffaflıq, hesabatlıq və iştirakçılıq hərəkatının əsaslarını qoyduq və bu hərəkatın işi getdikcə güclənəcək. Digər paralel yaranan təşəbbüs açıq hökumət tərəfdaşlığı, Open Government Partnership deyilən bir təşəbbüsdür. Bu da ABŞ, Braziliya başda olmaqla bir sıra ölkələr tərəfindən başlanılıb. Azərbaycan da həmin təşəbbüsə qoşulub və orada da hökumətlərdən tələb olunan şəffaflıq istiqamətlərindən biri fiskal şəffaflıqdır. Yəni, büdcə vergi siyasəti ilə və büdcə prosesi ilə bağlı olan şəffaflıqdır və orada da əsas kriteriya kimi açıq büdcə indeksinə toxunulur. Bundan başqa, şəffaflıq və hesabatlıq təşəbbüsü deyilən digər bir böyük beynəlxalq təşəbbüs yaranıb, digər bütün təşəbbüslərlə bağlı. Yəni, getdikcə bütün dünya, xüsusən böhrandan sonra fiskal prosesin, büdcə prosesinin şəffaflığının önəmini daha aydın sanki dərk etmiş kimi görünür və bununla bağlı hökumətə təziklər də atır müxtəlif ölkələrdə hökumətlərə, vətəndaş cəmiyyətində isə bu prosesdə daha yaxından iştirak etmək imkanları artır. Ümumiyyətlə, Kənan bəy, siz necə dəyərləndirirsiniz? Son illər Azərbaycan büdcəsi daha şəffafdır, ictimaiyyət üçün daha əl çatımlıdır. Yəni, biz təbii ki, nəzərə almalıyıq və qeyd etməliyik ki, Maliyyə Nazirliyi müəyyən işlər görür. Məsələn, Milli Büdcə Qrupunun təklifləri, tövsiyələri əsasında Maliyyə Nazirliyi son vaxtlar daha artıq çalışır öz web saytına məlumatlar yerləşdirsin, hesabatlar yerləşsin. Hesablama Palatası hələ bir neçə il öncə birdən-birə artırdı web sayta yerləşdirdiyi hesabatların sayını. Ancaq bunların hamısında bir sistemsizlik var. Və ki, bu davamlı bir təşəbbüsün olmadığını göstərir. Yəni, bir qədər periodik xarakterlidir. Bəzən baxırıq ki, Maliyyə Nazirliyi bir il üçün birinci rübün hesabatını saytında yerləşdirir, başqa bir üçün, il üçün ikinci rübü, başqa bir üçün üçüncü rübü. Yəni, belə bir sistemlilik yoxdur. Bu problemdir. Büdcənin özündəki tam açılmayan təsnifat tam açılmayan xərc istiqamətləri var. O cümlədən də sənaye tikinti və faydalı qazıntılar adı ilə verilən 9-cu bölmə. Buradakı vəziyyət yenə də əvvəl kimi qalır, yəni təsnifatlar tam açıqlanmır. Eyni zamanda da axı bunlar hamısı bir qədər kəmiyyət məsələləridir, hansısa sənəd açıqlandı yoxsa yox. İşin keyfiyyət tərəfi var axı, yəni burada vəziyyət yaxşılaşmır. Yəni Milli Məclisin rolunun artırılmasını biz müşahidə etmirik. Hesablama Palatasının rolun artırılmasını biz müşahidə etmirik. Hesablama Palatasının hətta o qədər qanedici olmayan hesab olunsa belə o hesabatlarında qaldırılan tənqidi məqamların ili ildən təkrarlandığını müşahidə edirik. Bütün bunların hamısı belə demək əsas verir ki, elə bilin ki, proses yerində sayır. Biz həddən artıq ciddi sıçrayışı irəliyə doğru müşahidə etmirik təəssüf ki. Təşəkkür edirəm. Minnətdarım. Sağ olun. Hörmətli tamaşaçılar, bununla da şəffaflıq verilişi dövlət büdcəsində əsaslı kapital qoyuluşları istiqaməti üzrə xərcləmələrin müzakirələrinə yekun vurur.
Bugünkü qonağımız Milli Büdcə Qrupunun eksperti Kənan Aslanlıydı. Kənan bəy, bir daha sizə dərin təşəkkürümüzü bildiririk. Minnətdaram. Sağ olun, gələn görüşlərə dək.